Çin ve Avrupa istihsalı olan Sinovac, CoronaVac ve Pfizer'den sonra Azerbaycan'a Türkiye istihsalı olan TürkoVac peyvendi getirilib. Dünən məlumat vermişdi ki, bununla bağlı artıq protokol imzalanıb. Bugün isə Bakı Sağlamlıq Mərkəzinin icraçı direktoru Asiman Həsənov bildirib ki, artıq 1200 doz TürkoVac peyvendi Azərbaycana daxil olub. Qeyd edək ki, Azərbaycanda TürkoVac peyvendinin 3-cü doza kliniki sınaqlarına başlanılır. Sınaq müddəti başa çatdıqdan sonra isə vaksinin kütləvi şəkildə vurulması prosesinə start veriləcək. Məlumatda o da qeyd olunub ki, TürkoVac peyvəndinin tərkibi yoxlanılıb və insanlara tətbiq edilməsi üçün uyğunluğu təsdiqlənib.